Müharibənin 14-cü günü Rus qoşunlarına ağır zərbə vuruldu. Ukraynaya dəstək üçün videonu bəyənib Kırım Ukraynadır yazan. Ukraynanın şimal-qərb istiqamətində Polesiya və Volinsk əməliyyat dairələrində, eləcə də Ukraynanın dövlət sərhədində yerləşən Nejin İvanisa Trastyanes yaşayış məntəqələrində Çernigov şəhərində döyüşlər davam edib. Alpaz xəbər verir ki, bu barədə Ukrayna Müdafiə Nazirliyi Facebook səhifəsində məlumat yayıb. Məlumata görə müdafiə qüvvələri paytaxt Kiyev şəhərindən Rusiya qoşunlarını geri oturdu. Cənub istiqamətində müdafiə qruplarının Ukrayna milli sərhədini, dəniz sahillərini, hava limanlarını, vacib infrastrukturlarının müdafiəsi davam edir. Qoşunlar başqa istiqamətlərdə sabitliyin qorunması və ərazilərin müdafiəsi üzrə əməliyyat tədbirləri keçirirlər. Ukrayna ordusunun hava hücumundan müdafiə qüvvələri Rusiya qoşunlarının mövqelərinə raket bomba zərbələri endirir, döyüş dəstələrinin və ölkənin vacib infrastrukturlarının hava hücumundan müdafiəsini reallaşdırırlar. Şəxsi heyətdən çoxsaylı itki verən qarşı tərəf təlim tədbirləri adı altında yığım edərək onları işğal etdiyi Kırım ərazisində Krasnodar vilayətində Donetsk və Luganskın ayrı-ayrı rayonlarında yerləşdirir. Rusiya tərəfi Ukraynada döyüşmək üçün könüllülərin yığılması istiqamətində fəallığı artırıb. Ukrayna ilə döyüşmək üçün Moldovanın tanınmayan Dnestriyanı bölgəsindən 800 ədək əsgər toplanıb, ancaq onların mənəvi-psixoloji vəziyyəti çox aşağı səviyyədədir. Çernigov vilayətində Rusiya hərbçiləri tərəfindən müvəqqəti olaraq ələ keçirilən ərazilərdə qarşı tərəf beynəlxalq humanitar hüququ pozaraq silah və hərbi texnikanın yaşayış binaları və yerlərində gizlədir. Kırsonda Rusiya hərbçiləri mülki paltar geyinərək Nikolayev şəhəri istiqamətində hərəkət edirlər. Rusiya qoşunlarının şəxsi heyəti arasında çoxlu sayda canlı qüvvə və hərbi texnika itkisinə görə böyük vahimə yaşanır. Qeyd edək ki, martın 9-da Rusiya-Ukrayna müharibəsinin 14-cü günüdür.